Fransa hökumətindən Dağlıq Qarabağın erməni əhalisinin təhlükəsizliyini təmin etmək üçün səyləri artırmaq tələb edilir. Layihə müəllifləri Fransa hökumətini Ermənistan'a humanitar yardımı artırmağa, həmçinin erməni dini və mədəni mirasının qorunması üçün bütün vasitələrdən istifadə etməyə çağırır. Qətnamə layihəsi müzakirəyə çıxarılıb və yekdilliklə qəbul edilib. Bir müddət əvvəl Fransa Senatı da eyni addımı ataraq Azərbaycan qarşı bədnam qətnamə layihəsi qəbul edib. Fransa terroru dəstəklən dövlətdir. Azərbaycana qarşı Erməni terrorunun yanındadır. Fransa 1-ci Qarabağ müharibəsi həm də vətən müharibəsində Ermənistanın Azərbaycanın qarşı təcavüzünü bütün rəçahlardan istifadə etməklə dəstəkləyib. Fransa Azərbaycanın Ermənistanla sülh danışıqlarını şuurlu şəkildə pozmağa çalışır. Fransa müstəmləkeçi dövlətdir. O, müxtəlif ölkələrdə, həmçinin Eljazayirdə və Afrikada kütləvi qırğınlar törədib. Fransa Azərbaycandakı kütləvi məzarlıqların Birləşmiş Millətlər Təşkilatının kütləvi məzarlıqlar xəritəsinə düşməsini əngəlləyir. Bütün bunlar Azərbaycan prezidenti İlham Əliyevin Noyabrın 25-də Azərbaycan Diplomatiya Akademiyasında Orta Dəhliz boyunca geosiyasət, təhlükəsizlik və iqtisadiyyat mövzusunda beynəlxalq konfransdakı çıxışının hansı zərurətdən yarandığına aydınlıq gətirir. Praqa görüşü 6 oktyobr. Oktyobrun 6-sında idi. Bir həftədən az müddət sonra Président Macron öz müsahibəsində Azərbaycanə hücum edərək etmədiyimiz işlərdə bizi günahlandırdı. Daha sonra Fransa Senatının tamamilə qəbul edilməz və təhqir edici məlum qətnaməsi qəbul olundu. Fransa Milli Assambleyasının da bir an Azərbaycan qətnaməsi qəbul etməsi də gözlənilir. Bütün bu dəyənlərdən sonra təbii ki, Azərbaycan-Fransa münasibətlərinə belə yenidən baxılacaq. Fransa rəsmilərinin Azərbaycanda aşkar edilən aktivləri dondurulula bilər. Fransa şirkətlərinin Azərbaycanın sifarişi ilə həyata keçirilən layihədə iştirakına yol verilməyə bilər. Fransa şirkətlərinin Azərbaycanla enerji sektorunda əməkdaşlığı məsələsinə yenidən baxıla bilər. Fransanın müstəmləkəçilik siyasəti, insanlıq eləyhinə və hərbi cinayətləri barədə məsələ beynəlxalq təşkilatlara daşına bilər. İslamofobiya, türkefobiya siyasəti İslam Əməkdaşlıq Təşkilatında, Türk Dövlətləri Təşkilatında müzakirəyə çıxarıla bilər. Bu arada qeyd edək ki, məsələ ilə bağlı Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi və Milli Məclisi də etiraz bəyanatları səsləndirib. Cəlil Müntəlimov, İftuulla Məmmədli, Rauf Məmmədov, AzTV xəbər.